Dostlar, salam, hoş gördük. Mən indi Paris'in məşhur Perlaşez məzarlığındayım. Bura təxminən bizim Fəxri Xiyaban kimi bir yerdir. Çox məşhur insanlar burada dəfn olunub. Bura gəlməyimin də bir məqsədi var. Bunu sizə kiçik videoda göstərəcəm. Burada bir qəbrəstanlığın girişində bir lövhə görürsünüz. O lövhə bu böyük qəbrəstanlığı yaxşı tanıtmaq üçün. Çünki bu ərazisi çox genişdir. Qəbirləri, məzarları rahat baxmaq üçün tarixi olaraq yazıblar, adlar yazıblar, sektorları göstəriblər. Eyni zamanda orada aplikasyon var. Onu telefona yükləməklə ixtiyari məzarı tapa bilərsən. Burada bizim tanıdığımız insanlardan iki məşhurunun adını çəkimsə, Əhməd Kaya, Türkiyəli müğənni bildiyiniz kimi, eyni zamanda Türkiyənin çox məşhur rejissoru Yılmaz Güney burada dəfn olunub. Onları indi görəcəyik. Tarlığın məşhurluğu təhcə Əhməd Kaya, Yılmaz Güney'e görə deyil. Burada başqa tanınmış və çox-çox tanınmış insanlar var. Məsələn, Honoré de Balzac, məşhur rəssam Modigliani, çoxlarınızın sevərək tanıdığı Edith Piaf buradadır. Paris'i yenidən quran bir Osman adlı arxitektor var. O burada dəfn olunub. Yadımda qalanlar bulardı, amma daha çoxdur. İndi bircə onların neçəsinin bazı saracamsa, qəbrin ziyarət edib, çəkib sizə göndərəcəm. Gördüyünüz, bax, bu sadə iki qəbir, mərmərdən xali, hətta biraz baxımsız kimi görünən bu məzarlarda bəşəriyyətin iki böyük yazısı yatır. Biri Molière-dir, onu piyeslərindən teatr tamaşalarına üçün yazdığı əsərlərdən tanıyırsınız. İkinci məzar isə, birazdan mən video görüb, papliyar təmsillərin müxtəlif dillərə ən çox tərcümə olunan təmsillərin müəllifi La Fontaine-dir. İkisi də bax belə mütəvazi bağlı raşotkaların arxasında var, amma onların qəbirləri nə qədər belə solğun görünsə də əsərləri, yaradıcılıqları öz parlaqlığı ilə bu gün də dünyanı işıqlandırır. Diqqətimi çəkən qəbrüstü abidələrdən ən maraqlısı bu oldu. Baxanda qorxmayın. Sənət əsərdir sadəcə. Bax, belə. Yəni, məzarın üzərinə çürümüş bir meydin abidəsi bu şəkildə yerləşdirilib. Dostlar, məzarlığı tərk edin. Perlaşez məzarlığı dediyiniz kimi. Amma bir əlavəm var. Bura girərkən videonun əvvəlində bir bənzətmə etmişdim. Demişdim, bura bizim Fəxri Xiyabana oxşayır. Amma səhv gördüm bu bənzətmədə. Gəzdiyim, müşahidələrim, gördüklərim əsasında. Çünki birincisi, burada dövlət başçılarının məzarı yoxdur. Tanınmış elm, incəsənət xadimlərinin məzarıdır. İkinci, bizim Fəxri Xiyabandan bura öz sadəliyi ilə, təbiliyi ilə fərqlənir. Bizim Fəxri Xiyaban çox dəbdəbəlidir, mərmər və s. Elə məzarlığın giriş qapısına siz diqqətlə fikir versəz və bir anlıq bizim Fəxri Xiyabanın qapısının girişini təsəvvürünüzdə canlandırsanız fərqi görəcəksiniz.
azlıq var idi. Yəni bizim Fəxri Xiyabanla müqayisədə burada mən baxımsız çox məzarlar gördüm. Sadə məzarlar çox idi. Amma deyə biləcəyim və ən əhəmiyyətli bir məsələ ondan ibarətdir ki, burada çox məzarlar solğun, köhnə, atılmış görünsə də o məzarlarda, bu məzarlıqda çox sayıda insan var ki, öz elmi, bədii, ədəbi, yaradıcılığı ilə bəşəriyyətin tarixində iz qoyub və buna görə biz onların hamısına minnətdarıq, hamısına rəhmətdir.